uşaq vaxtı valideynimiz evə gələndə onun əlinə və ya çantasına baxardıq. Biraz cəsarətimiz soruşurdu ki, mənə nə almışsan? Çörək, meyvə tərəvəz. Biz isə ağzımızı əyərdik. Halbuki ondan biz də istifadə edirdik. Biz xüsusi bir şey istəyirdik. Xüsusi, mənə nə almışsan? Böyümüşük, yenə də xüsusiliyi istəyirik. Diqqət, qayğı, hətta maddi bir şey və s. Elə Allahla da bu cürük. Nəticədə ümumi hesab etdiyimiz şeyləri görməzdən gəlir, bəzən nankorda oluruq. Belə olmaz. Əslində, hər şey o ümumi şeylərdən başlayır, xırdalıqlardan. Əzizlər, yeni ildə hər birinizə ümumi, əhəmiyyətsiz hesab etdiyimiz şeylərə qarşı diqqətli olmağı, təşəkkür etməyi, bir də xüsusi bonus nemətlərə nail olmağı diləyirəm. Mübarəksiz əzizlər, çünki bu dünyaya xüsusi olaraq gəlmisiniz. Bayramınız mübarək.